Cənubi Qafqazın ən böyük, Azərbaycan isə ilk sənaye parkı olan Sumqayıt Kimya Sənaye Parkını deyir. Belə ki, 40 müəssisəni özündə birləşdirən sənaye parkındakı zavodlardan biri də keramik piltələrin istehsalı müəssisəsidir. 400-dən çox insanın işlə təmin edilən zavodun günlük istehsal gücü 35 min kvadrata yaxındır. Çinin ölkəmizdə ən böyük investisiya layihəsi olan bu zavodun investisiya dəyəri 68 milyon manatdır. Zavodda iki ölçüdə kafil metlaq istehsalı həyata keçirilir. Müəssisənin müdür müavini Pank Jinbao bildirdi ki, zavodun 2024-cü ilə istehsal planı 10 milyon kvadrat metrdir. İstehsal olunan materiallar yerli bazarla yanaşı xarici ölkələrə də ixrac olunur. Azərbaycanda investisiya etməyimizin səbəbləri odur ki, Azərbaycan stabil ölkədir. İnvestisiya mühiti, coğrafi yerləşməsi çox yaxşıdır. Azərbaycanın daxili bazarı illik istehsalının 50%-ni təşkil edir. Rəqəmlərlə desək, bu 5 milyon kvadrat metrdir. Gürcüstan, Rusiya, Özbəkistan, Qazaxıstan və Belarusiyaya edilən eksport isə 45%, yəni 4,5 kvadrat metr təşkil edir. Kafil Metlaq zavodunda azərbaycanlı işçilərin daha çox olduğunu diqqətə çatdıran müəssisənin əməkdaşı həmçinin qeyd etdi ki, zavod 6 aydır fəaliyyətə başlasa da istehsal potensialı olduqca yüksəkdir. Hazırda zavodumuzda 506 azərbaycanlı, 96 çinli işçi çalışır. Qeyd etdiyim kimi, Azərbaycanda investisiya mühiti çox uyğun olduğundan dolayı gələcəkdə Azərbaycanda digər investisiyalar etməyi də düşünürük. Azərbaycanda investisiya etməkdən çox məmnunuq. Buranın insanları çox mehribandır. Burada çalışmaq bizi çox xoşbəxt edir. Azərbaycan insanların yaşaması və biznes qurması üçün çox əlverişli ölkədir. Zavodda istehsal prosesi bir neçə mərhələdən ibarətdir. İlk mərhələdə yüksək temperaturlu sobalarda bişirilən xam malın daha sonra xüsusi aparatlar vasitəsilə soyutma prosesi aparılır. Növbəti mərhələdə kiçik bir neçə prosedurlar aparıldıqdan sonra materiallar cilalama prosesindən keçərək rənglənməyə göndərilir. Müəssisənin bu hissəsini istehsal prosesinin son mərhələsi hesab edirlər. Belə ki, burada artıq hazır olan metallar xüsusi avadanlıq vasitəsilə paketlənərək satışa tam hazır vəziyyətə gətirilir. Qeyd edək ki, zavodda bütün istehsal prosesi tam avtomatlaşdırılmış vəziyyətdə aparılır.